Kişilər bir olmur atan balası. Qorxağı var, igidi var. Amma hər kişinin öləndən sonra qəbri üstə ağlayası, bir qara paltarlı gözəl qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq, yad mı olacaq? Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlattığın qadın olacaq. Göz yaşları yuduqca baş daşını, qəbrində qurcalanıb deyəcəksən ilahi, illər boyu ağlattığım bu qadın necə saxlayıb bu qədər göz yaşını? Bir zəkərə nə saçını oxşamışam, nə gözünü silmişəm, gözlərimə batırındı saçlarının hər dəni, illər boyu bu qadına mən axı dərd vermişəm, indi görəm. İndi görən niyə çəkir dərdimi? Bu qadın başdaşımı öpüb sığallamaqdansa, yumruğu ilə döysə, döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa məni söysə yaxşıdır. Yeri, yeri qara paltarlı qadın. Geri qara paltarlı qadın. Bu qəbirdə min qəbirdən biridir. Başdaşımı bəsti bastım bağrına. Bütün mən ağlayanlar kiridir. Sən də kiri. Qəbrim damır. Ağlama.